Azərbaycanda isə karantin davam edir, hörmətli tamaşaçılar və bəzi şəhər və rayonlarda bir-birləri ilə gediş-gəliş bərpa olunsa da, hələ bəzilərində bərpa olunmayıb, o cümlədən də Bakı və Sumqayıtda. İndi biz sizə Sumqayıtdan xəbər verəcəyik, karantində olan Sumqayıtdan. Hazırda biz Sumqayıt şəhərinin mərkəz prospektlərindən birindəyik. Burada da bütün küçə və prospektlər boyu həm stasionar postlar yaradılıb, həm də patrul xidməti ərazidə xidmət aparır. Təsvir olsun ki, polis tərəfindən saxlanılan sakinlərin əksəriyyətinin karantin qaydalarını pozduğu məlum oldu. Daha çox da ictimai nəqliyyata minən sərnişinlərin karantin qaydalarına riayət etmədən, yəni heç maska taxmadan da avtobusa mindikləri məlum olur. Bugünə kimi Sumqayıt şəhərində koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədilə tədbiq edilən xüsusi karantin rejiminin pozulmasına görə 3100 nəfər inzibati məsuliyyətə cəlb olunub. İcazə SMS-ə çıxmaq olmaz. Nə qədər bilmirdiniz icazə ilə? Maska taxmayaraq şəhərə çıxanların öz bəhanəsi var. Müəyyən güzəşli kateqoriyaya aid şəxslərdən başqa hər kəsin Nazirlər Kabinetinin müvafiq qərarı ilə SMS icazəsi olmadan evdən küçəyə çıxmamalı olduğunu bilməyən bu vətəndaş isə bəhanə gətirdiyi üçün polis bölməsinə getməli oldu. Görüntülər Sumqayıt şəhərindəndir. Maskadan nə istifadə eləmirsiniz? Maska biraz səhhətimlə əlaqəli istifadə edə bilməm, darıxdırıcı, yəni daxili bir problemim var ona görə. İcazə ilə çıxmısınız? Mən hökumət işidir mənimki, sənətim, zübutum. Niyə maskadan istifadə eləmirsiniz? Sumqayıt polisi tərəfindən bugün şəhərin müxtəlif ərazilərində, küçələrdə, yaşayış obyektlərində, ictimai nəqliyyatda keçirilən reyd zamanı karantin qaydalarına riayət etməyənlər saxlanılaraq barələrində inzibati protokol tərtib edildi. Maskasız küçəyə çıxanlar isə polis tərəfindən tibbi maska ilə təmin olundu. Onların dezinfeksiya edici aparatların olması vacibdir. Yoxdur sizdə? Spirtlə, ancaq spirtlə. Haradadır? Polis orqanı tərəfindən sizə verilir. İstifadə edin hər zaman. Sürücü olmalıdır. Yaşa dəfərinə girirsiniz. Öz təhlükəsizliyiniz. Cəzası var. Maska xanımı cibindədir. Niyə maskanı takmırsınız? Bax, cibiniz dolu olar. Takacağım da. İctimai adamlar arasına girəndə takacağım. İcazə ilə çıxmışsınız. Bir tənə zəhmət olsun. Göstərə bilərsiniz. Təqdim edin zəhmət olmasa. Gözdə bu yazmı, mən yazmamışam, danışı telefonda. Əvvəlki günlərlə müqayisədə vətəndaşların icazə SMS-i göndərmədən evdən çıxması və yaxud karantin qaydalarının kütləvi şəkildə pozulması halları xeyli azalıb. Bunu postlarda xidmət aparan polislər də təsdiq edir. Ancaq əksər şəxslər yenə də evdən çıxmaq üçün müxtəlif bəhanələr gətirərək polisi aldatmaqla postu keçməyə cəhd edirlər. Nəticədə həmin şəxslər cərimələnərək geri qaytarılır. Çaydı ki, xüsusi karantin rejimi qaydalarına riayət edilməsi üçün şəhər ərazisində müxtəlif yerlərdə, ərazi müxtəlif yerlərində postlarımız, dayanıqlı postlarımız yerləşdirilmiş və post patrul xidmətindən patrul xidməti təşkil edərək gəzintilər təşkil olunmuşdur. Deməli, həmin cərimələrdən 33 mini artıq dövlət büdcəsinə ödənilmişdir. Sumqayıt polis idarəsindən verilən məlumata görə şəhərdə koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədi ilə keçirilən maarifləndirici reydlər gündəlik olaraq karantin rejimi başa çatana qədər davam etdiriləcək. Rəşad Vəkiloğlu, İsa İsmailov, Space.